Qurucu bir yes bloku yaranıb, ikinci bir blok yaranıb. Həmin yes bloku azadlıq blokuna görə şey deyil, eyni zamanda azadlıq blokuna daxil olan Azərbaycan Xalq Cəbhəsinin bir nümayəndəsi Gürcüstan həbs olundu Ermənidən tutuldu deyir də Ruslan bəy əfradiyyatçıyadır. Digər bir nümayəndəsi həbs olundu və belə bir ifadə verdi ki, Amerika Polşada bizə inqilabı öyrədir. Azərbaycan hakimiyyətinə inqilabı yoxdur, dəyişilməli öyrədir. Ondan sonra 2005-ci ildə də bizim hakimiyyət dəyişilməsi ilə bağlı olan bütün demək proseslər dayandı. Ondan sonra talibiyyət var. O talibiyyət bizə gəldi, müraciət elədi ki, biz, əgər istəyirsinizsə, biz beynəlxalq təşkilat olaraq hökumətlə müxalifət arasında bir vasitəsi edək, Azərbaycan müxalif liderlərdə daxil olmaqla 35 nəfər parlamentdə, yəni düşməsin, qarşısın, almasın, almamaq şərtində hökumət almasın və siz əvvəlcə düşün parlament 30 nəfərlə təmsil olunur, ondan sonraki prosesdə artıq sizin imkanınız var, fraksiya yaradacaqsınız, qanunlar verəcəksiniz, hökumətiniz yanlış qanunları blokad edə biləcəksiniz. Onda bizim hökumətlə Əli bəy dedi ki, biz 75 yer istəyirik. Talibiyyət edəcək, sizin bir gücünüz varsa ki, parlamentin 75 yerini alansız, yəni 3-də 2-ni. O 3-də 2-də prezidenti istifəyə göndərməyə və s. və s. yetərsiniz. Onda buyurun, gedindən də sizi yaraq. Sonra biz Amerika səfirliyində olduq. Səfirliyində İqbal bəy, Pənab bəy oradaydı. Arif Hacı da oradaydı. Xarneş dedi ki, siz oradaydı. Xarneş bizə dedi ki, siz talibiyyətinin şərtlərini niyə qəbul eləmirsiniz? Arif Hacı dedi ki, bizə bir dənə mandat olsun, o mandatı öz gücümüzlə alaq. Bu xarneş dedi ki, onsuz da siz öz gücünüzle mandat alasınız. Sadə söhbət ondan gelir ki, biz hökumətə təzyiq edək ki, bu kim ki mandat alır, onu parlamentə buraxsın. Dedi, yox, biz belə bir danışıqlara hazır istəmirik. Xarneş dedi ki, onu özünüz biləsin. Və onda, cəmisi 12 nəfər adam parlamentə birisi buraxdılar. O 12 adamla 5-i müsavata verildi, 4-ü xalq cəbhəsinə verildi. Əlikərini verirsə bilək ki, onlara az yer verdik. Ona görə də dedilər ki, biz bu seçkilər baykot eləmək yolu tutaq, bəlkə say artırsın hökumətlə götür, Konstitusiya Məhkəməsi ilə onlara verdiyi bütün mandatlar ləvələt bir cəmin sənində buçdu. Onda da İstəqamda gördük ki, 5 yeri var, axıcəndə bir yeri var. Onda dedik ki, biz gedəcəyik parlamentin işində iştirak edədik və beləliklə 2005-ci ildə bizim bu hakimiyyəti dəyişilmək iddialarımız düşürəcək. İndi konkret o nə deməz ki? Biz əgər doğrudan da yenidən bir Azərbaycan bir şey başa düşmək lazımdır ki, vəzifələri düzgün müəyyənləşdirməliyik. Məsələn, Bəxtiyar Tuncay çıxdı, birinci çıxışı budur. Miting eləyək, bunu eləyə bilər. Qardaşım, riyazətdən məlumdur ki, argument əvvəldə funksiya sonra, təbiətdə var, orqanizasiya sonra təsadüf, heyvanlarda var, əvvəlcə orqanika, ondan sonra fiziologiya. Bir orqan, bir təşkilat olmadan bir fəaliyyət ola bilməz. Lenin də deyirdi ki, ictimai siyasi hadisələr bir-birindən bağlı zəncirdir. O zəncirin bir əsas həlqəsi var. O əsas həlqədən tutandan sonra bütün həlqələr özünün avtomatik gəlir. O əsas həlqə nədir? Lenin deyir ki, o təşkilat. İstər İran inqilabında, istər Oktyabr inqilabında. Mən özüm, mən elə bir çıxış eləmək niyyətim yox ki, sənin əlcası. İstəməziz danışmaram. İstəyəziz. İran, Rusiya inqilabında çoxlu partiyalar var. Hamı da çara qarşı vuruşur. Amma heç kəs hakimiyyətin dəyişməsini istəmirdi. Niyə? Deyirdilər ki, hakimiyyəti götürək gözəl maalesef. Onda Lenin dedi ki, yes Sakaya partiya, biz hakimiyyəti götürə bilərik. Və bütün digər siyasi qüvvələrin qabağına çıxdılar, inqilab elədilər və hakimiyyəti götürdülər. Azərbaycanda bugün hakimiyyəti götürə biləcək yes Sakaya partiya yoxdur. Şəxsən çalışıram və çalışacağım ki, bundan sonra da müxalifətçi həmkarlarımın keçirdikləri kampaniyaların hamısına dəstək olun. Əlbəttə, ictimaiyyət arasında belə bir fikirlər də var ki, adətən seçki öncəsi müxalifət birliyi söhbəti ortalığa atılır və seçkilərdən sonra bu prosesi elə özləri də dağıdırlar. Və ikinci iddialardan biri də budur ki, konkret sizin barəsində deyirlər ki, Əli Kərim də həmişə müxalifəti parçalayan şəxslərdən biri olub. İndi onun belə deyək, müxalifətin birliyi mövzusunu gündəmə gətirməsində nəsə bir yəqin ki, ayrıca bir xüsusi mənafiyə güdən məqsədi var. Bu iddialara cavabınız necədir? Kamran bəy, birinci hissəsi ilə bağlı deyim ki, seçki qabağı mitinglər olması, seçki qabağı birliklərin olması, seçki qabağı ittifaqların yaranmasından təbii nə ola bilər?
Bütün dünyada bu belədir də. Niyə kimlərsə hesab edir ki, Azərbaycanda siyasətin yolu bir başqa cür olmalıdır? Yoxsa İlham Əliyev hamını inandırıb ki, biz analogsuzuq? Bizim də hamı kimidir bütün işlərimiz. Bütün dünyada bu belədir. Seçki qabağı ittifaqlar yaranır. Ondan sonra kimlərsə narazı qalırsa bu ittifaqları tərk edirlər. Şəxsən mən olduğum heç bir ittifaqı tərk etməmişəm Kamran bəy. Bax, Demokratik Konqresdə təmsil olunmuşuq, xalq cəbhəsi olaraq tərk etməmişəm. Azadlıq blokunda təmsil olunmuşuq, yaradıcılarından olmuşuq, tərk etməmişəm. Respublika və Qarabağ uğrunda birlik olub 2009-cu il referendumu ilə bağlı tərk etməmişəm. İctimai palatanı yaratmışıq, onu transformasiya eləmişik Milli Şuraya. Milli Şuranı yaratmışıq, tərk etməmişəm. Milli Şurada da fəaliyyətimi davam etdirirəm. İndi mən sizdən müstəqil bir jurnalist kimi soruşuram. Siz elə bizim tamaşaçılarımıza deyin. Mən hansı birliyi dağıtmışam, hardan çıxmışam? Bax, siz neçə ilin təcrübəsini daşıyan bir jurnalistsiniz. Siz mənə bir dənə təşkilatın adını çəkin ki, filan ittifaq yaranıb, Əli bəy, siz oradan çıxmışsınız, oranı dağıtmışsınız. Mən sizdən incimeyəcəm. Qoy, tamaşaçılarımız da bilsin ki, doğrudan da bu söhbətin müəyyən əsası var. Mənə qalsa, bu sadəcə olaraq mənə qarşı aparılan o qara yaxmağın bir tərkib hissəsidir. Çünki ortada fakt yoxdur. Bilirsinizsə siz deyin, buyurun.